Salam əz müəllimlər, hörmətli müdavimlər, tələbələr. Hər birinizi xoş gördük. Hamınızı salamlayıram. Mən Orxan Alişov, ixtisas qruplarında paylaşan, paylaşılan beş möhtəşəm sualın izahını sizlerle paylaşacağam. Möhtəşəm o mənada demədim ki, yəni çətindir suallar. Bəli, çətinlik var biraz, amma belə normal suallardır. Düşüşüb tapan üçün normal suallardır təbii ki. İnşallah bunların izahını sizlerle Məmnuniyyətlə paylaşacağam. Qulaq asın indi. Başlayaq ilk sualdan. Sualların bəzisi, yəni bir neçəsi özümə məxsusdur. Xarici mənbələrə də müraciət edilmiş suallar var, bərdə başdan deyim. Başlayaq birinci sualdan. Px 3 dərəcəli çoxhədlidir. P1 1-dir, P2 4-dür, P3 9-dur. Yəni bu nə demək idi? Deməli, P1 1-ə bərabərdir. P2 4-ə. Bax, fikir verin, 4 2-nin kvadratıdır. Baxın, P1 1 ilə 1-in kvadratıdır. P2 2-nin kvadratıdır. Deməli, P3-sə 3-ün kvadratı. Nə deməkdir? Deməli, kökləri 1 2 3. Yəni 1 2 3 ədədləri hansı ədə belə deyildi? 1 2 3 belə deyildi, bu çoxhədllərin kökləridir. Yəni biz Px çoxhədlinə bu şəkildə baxa bilərik abru olsun x - 1 x - 2 x - deməli 3. Yəni 1, 2 və 3-ə x - 1, x - 2 və x - -3-ə bölünmədən alınan qalıqlar bunlardırsa, deməli mən sondakı qalığı x kvadrat kimi göstərə bilərəm. Həqiqətən də belədir. P0 = -24 bərabərliyindən isə a əmsalını tapmaq üçün istifadə edəcəm. P0 = Deməli x-ə 0 versəm a vurulsun deməli mənfi -1 mənfi -2 mənfi -0 qoyanda nə iz olacaq bu? Deməli a vurulsun 6. Yəni belə deyək ki, daha doğrusu -6. Toplansın. x-ə 0 qoymuşam axı. 0-ı yazmıram tay = -24. Burdan da a = 4-ə. Bizim çoxhədlimiz bu şəkildədir, əziz müəllimlər. 4 * x - 1 x - 2 x - 3 üstdəcə x-in kvadratı. Biz buradan P4-ü tapacağıq. P4 = 4 * 3 * 2 * 1 üstdəcə 4-ün kvadratı. Nəyə bərabərdir bu? 40-a. Cavab oldu C bəndi. Düzgün tapanları təbrik edirəm. Keçid olağın 2 nömrəli suala. Demə, tangens 2 beta nı tapsam, tangens 4 beta nı tapa bilərəm. Tangens 2 beta nı bu şəkildə yazsam necə olar görəsən? Yazıram ki, alfa + beta - alfa - beta. Bu da bərabərdir. Kəs xətt çəkirəm. Həqiqətən bunun bu fərq 2 betaya bərabərdir. Deməli bel olacaq, tangens alfa + beta - tangens alfa - beta bölünsün 1 + tangens alfa + beta vurulsun tangens alfa - beta alfa + beta-ların yerinə 2 alfa - beta-ların yerinə 1 qoysam cavab eləyəcək 1/3. İndi tangens 4 beta-nı da rahatlıqla 2qat bucaq düsturunu tətbiq edərək tapa bilərəm. Bel olacaq 2 tangens 2 beta <coughs> bölünsün 1 minus tangens kvadratı 2 beta. Bu da bərabərdir 2 vur 1/3 bölünsün 1 minus 1/9. Nəyə bərabərdir bu? Bərabərdirmi 3/2 bölünsün 9/8. Yəni 8/9. 3 burada, 4 burada. Cavab elədi 0.75. Tamam. Düzgün cavab A variantı. Gözəl, möhtəşəm bir sual gəlir. Əziz müəllimlər, əz müdavimlər. Kətitləri 6 və 8 olan düzbucaqlı tutsaq, fərqi yoxdur hansını 6-ansın, 8-isə. Bura 6 deyək, bura da 8 deyək. Bu bucağa deyirəm 2 alfa. Bucaq a olsun 2 alfa. Deməli necə olacaq bu? Tangis 2 alfa. Burda nə bərabərdir? Deməli 8 bölünsün 6-ya. Yəni belə deyəndə 4 bölünsün 3. İndi mən burdan belə bir təm bölən çəkirəm. Bura deyirəm r. Er. Bu çevrələr eynidir ikisi də. Bura da deyirəm r, er, bura da deyirəm r. Er. Baxın bu, bu məsafə də r-dir. Bura deyir, eləcə də bura, bucaq C-yə də, bucaq C-yə də 2 beta desəm Deməli burdan tangens 2 beta da bərabər olacaq 6/8, yəni 4/3. Aydındımı? Bax belə. Daha sonra nə edəcəm mən? İndi mən 2qat bucağı tətbiq edib sizdən öncə bu suala baxmışam, özüm həll etmişəm, vaxtımız getməsin deyə deyəcəm. Bunu bu düsturu tətbiq edəndə deməli yazsam ki, 2 tangens alfa öl 1 - tangens kvadratı alfa bərabərdir 3/4. Burdan tangens alfa-nın 1/2 eyni qayda ilə burdan da tangens beta-nın kvadrat tənliyi həll edərək 1/3 olduğunu görə bilərsiniz. Görə bilərsiniz. Deməli bura təm bölən olduğu üçün bura alfa alfa digər təm böləndə çəkək. Bura da olacaq beta beta Demə tangens alfa bu birinci tangens alfa 1-in 2-yə nisbətidir. Bura rdirsə, AD-yə deyəcəm mən 2r. Er. Sonra bu çevrələrin mərkəzləri arasındakı məsafə 2r er ilə DK-ya bərabərdir. Bura da deyəcəm 2r. Er. Daha sonra tangens beta 1/3-dür. Bura deyəcəm 3r. Er. Çünki 3rdirsəm, deməli belə deyək də bura O1 olsun, bura O2 mərkəzi olsun. O kasir, buzalı, üç kəssə düzbucaqlı üçbucağının tangens beta r-in 3-ə nisbəti, yəni mənə 1/3 verəcək. AC hipotenuzu 10dur. AC hipotenuzu həm də 2r, 2r, 3r həm də 8r-dir. Yəni 8r. Er. Belə deyək. 8r er bərabərdir. Belə deyə də 7r er daha doğrusu. 7r = 10. İr də bərabərdir 7.10. Bax, belə gözəl, möhtəşəm bir sualdır. Keçir ikinci dəfənin 4-cü suala. Məmmələr, bu, bu sualı belə yazacağıq. if m-in bərabərdir, en vurulsun en. bərabərdir m vurulsun n bərabərdir fm toplansın fn. Mən 230-u belə yaza bilərəm də. Yəni belə düşünək. f230-u yaza bilərəm. F 4 üstü 15 kimi. Məsələn bu bunu belə yazmaq olar. F 4 üstü 14 vurulsun 4 kimi. Sonra bunu belə yazmaq olar. <coughs> F4 üstü 14 bu toplansın F4. Bu əməliyyatı 15 dəfə təkrarlaya bilərəm. Yəni belə olacaqdır ən yəni, sonunda F4 üstə F4 toplansın 3 nöqtə, toplansın F4. Say nə qədərdi bunun? Sayı deməli 15 dənədir. F4-ün hər biri 32-dir. 15 dənə 32-nin cəmi 15 x 32 = 480. İndi bu digər PDF atılacaq. Mən bu cavablar səhvidir burada. Əslində burada cavab demə 480 idi. İndi yeni sual paylaşılacaq sizinlə. Bunu qoralıram bu şəkildə. Bax belə. Cavab 480 idi. Yeni PDF-də görəcəksiz cavabı. Bəli. Növbəti suala keçəyəm. O bu sualı belə də yazmaq olar. Bu suala başqa bir zəhd verim. Bu şərti ödəyən funksiya, bu şərti ödəyən funksiya. Deməli hansıdır? Belə bir funksiyadır. Məsən f(x) = logarifma a əsasından x funksiyasına baxaq. Deməli, təbii ki, logarifma a əsasından funksiyası bu bərabərliyə tabe olan bir funksiyadır. f(432)dir logarifma Deməli, logarifma deməli belə deyə a əsasından 432-yə bərabərdir. Burdan da, bu burdan da logarifma a əsasından 2-nin 16 olduğu görünür. Deməli belə yaza bilərik ki F 2 üstü 30 bərabərdir. Deməli loqarifma A əsasdan 2 topla loqarifma A əsasdan 2 toplansın, nöqtə nöqtə toplansın loqarifma A əsasdan deməli 2-nin. Slayn içində olacaq bunun 30 dənə. Hər birinin qiyməti 16-dır. Yenə cavab də cavab 480. Yenə də deyirəm, bəli bu Sualın cavablarına səhvliyi var idi. Mən bu PDF-i düzəltdim. Sizə paylaşılan PDF-də bu cavab olacaq. Narahat olmayın. Siz bura yazdığım cavaba fikir verin əsas. Bax belə, növbəti suala keçdilərəm. Belə bir sualdır. Bu sual da heç bir mənbədən deyil, sırf öz hazırladığım sualdır. Diqqətlə qulaq asın. Onu mən parçalayıram, səkkizinci sual tərəfə keçirirəm. Bərabərdir 3-cü dərəcədən x toplansın 4 bölünsün 3-cü dərəcədən x toplansın 2. Sadə bir sualdır. Bunu deməli vuruqları ayırsam 3-cü dərəcədən x kvadratı toplansın 2 vurulsun 3-cü dərəcədən x toplansın 4. Sağ tərəfi isə bir kəsrdə yazsam 3-cü dərəcədən x sürətdə deməli 3-cü dərəcədən x kvadratı toplansın 3 x kvadratı toplansın 2 vurulsun 3. cü dereceden x toplansın 4. Bunlar iktisar gidecek. Buradan da 3. dereceden x minus 2 beraber de 1 bölünsün 3. dereceden x. Sağ ve sol tarafı 3. dereceden x'e vursam alınacak 3. dereceden x kvadrat minus 2 vurulsun 3. dereceden x beraber de 1. 1dirsə, üzərinə də 3 əlavələsəm cavab olacaq 4. Dizəns xeyirə gəlsin, əz müdavimlər. Allah amanında, dinlədiyiniz üçün təşəkkür edirəm.